Hacı Sultan, buyurun, seçtirmək istəyirik. Bismillahirrahmanirrahim. Bir neçə nemətlər var ki, axtarasan onları tapa bilməzsən, ancaq Allah Taala məsləhət verib və mənə də nəsib eləyibdir. Əvvəla burada Nərdəran kəndi haqqında xoş sözlər deyildi və mən də həmin xoş sözlərə qoşulub demək istəyirəm ki, Nərdəran kəndinin ən gözəl simalarından, görkəmli simalarından, məşhur insanlarından biri Axund Məşid Məcahir ağa idi. Allah onu qəni-qəni rəhmət eləsin. Biz onun qabağında böyümüşük. Mənim də Hacı İlahiyyət əmi ilə bir qəribə bir dostluğum var. Onun da səbəb Hacı Mail əmidir. Allah rəhmət eləsin Hacı Mail əmini. Mən baxdım, gördüm ki, müxtəlif mövzularda bizim Azərbaycanda kitablar var. Fikirləşdim ki, bizim Azərbaycanda dərvişlər və rövzəxanlarımız haqqında bir kitab yoxdur. Və mən qərarı aldım ki, bir kitab yazım, məlumat üçün yəni, Azərbaycan dərvişləri və rövzəxanları haqqında. Ona görə də Hacı Mail ilə yaxın idim, tez-tez gedib gəlirdim evlərinə. Mənə məsləhət bildi, məni tanış elədi daha doğrusu Hacı İlahiyyət əmi ilə. Gəldim Hacı İlahiyyət əminin yanına, xeyləm söhbət elədik. İndi kitabı 3 günə, 5 günə, 5 aya yazmaq olmur, illərlə vaxt lazımdır, hazırlıq gedir. Məlumat aldım ondan Məşəd Səməd haqqında, o siyah ləşkərin haqqında da mən həmin kitabda Hacı İlahiyyət əmi müsahibəsində, yəni onun dediklərini mən ora qeyd eləmişəm, atasının adımla. Ona Vasim müəllim rəy veribdir. O danışdı mənim üçün atasından, dedi Məşəd Səməd Allah rəhmət eləsin, gözəl rövzəxan olub. O siyah ləşkər muğamını oxuyardı. Amma burada nə qədər ətraflı un xırdalıqları oldu, hamı düz gəlir. Vasim mənim çox gözəl, onun hər tərəfli dedi və başqalar. Onu oxuyan olmayıb. Necə olmayıb? Yəni, mən belə başa düşdüm də, 1000 adamdan bir dən çıxıb onu oxuyan. Necə? Deyirdi ki, Hacı İlahiyyət əmi, rövzəxanlar gəldi atamın yanına, öyrət bizə bunu. Öyrənə bilmirdilər, ifa eləyə bilmirdilər. Hətta bu rejən dedi mənə ki, Hacı İlahiyyət əmi ki, atam əlləşirdi bu lansı, biz də qulaq baxırdı bunlara. Deyirdi ona, əla səsim, nə sən bunu necə olur oxuya bilmirsən? Sonra atam deyirdi ki, bunlarda təxsir yoxdur. Bu siyah ləşkər müqamını hər adam oxuya bilməz. İnsanların boğazında nadir adamlarda bir tel olur. Ayrıca bir nazik tel olur. Kimdə? O da qadınlarda olur əksəriyyət, kişilərdə olmur. 1000 adamdan bir kişilərin birinin boğazında o teldən olsa oxuya biləcək. Yəni Allah rəhmət eləsin Hacı İlahiyyət əmini, Allah ruhunu şad eləsin. Nə qədər biz indi onların haqqında söhbət eləsək, söz danışsək, söhbət qutarandır. Bunlar hamısı məhəbbətdəndir. Bunlar hamısı eşqdəndir. 3-4 bəy qısa bir şeir oxuyacağım. Onu da yazmışam Hidayət əmi rəhmətə gedəndən sonra. Bir hidayət var idi, Həqqə səlam eylər idi. Bir hidayət var idi, Həqqə səlam eylər idi. Bu səlam ilə muğamatda məqam eylər idi. O qədər vardı məlahət kisəsində daim, ölü bir kəlməni də canlı kəlam eylər idi. O muğamatı təmamə yetirəndə elə bil, adi bir musiqi yox, ömrü təmam eylər idi. Əvvəla rəhmət oxurdu sözü icad edənə. Bu şairə bir səcə qiymət verdi. Bir də gözün ki, Seyid Əzim nə oxuyur? Şəmi kim röşən olub yanmağa pərvanə üçün. Gəl oxuyur ki, hə, gəl bir yenidir. Pir meyxana əliydi, birdən saxlayır, qırdalıq eləyir. Mənasındır ki, istəyir ki, onu qulaq asan, dərk eləsin, onu inceliklər çatsın ona. O muğamatı təmamə getirəndə elə bil, adi bir musiqi yox, ömrü təmam eylər idi. Əvvəla rəhmət oxurdu sözü icad edənə, sonra bismillah ilə şeirə devam eylər idi. Sözə biyana olan kəsləri duysaydı əgər, o gözəl soltu ilə onları ram eylər idi. Soltu cəmbəxşidə əfkarı pozulmuşlar üçün, aşığın qəlbinə eşq ilə nizam eylər idi. Gəh Hüseyn adına ifa eləyib növhələri, gəh Əli eşq ilə, gəh Əli eşqi ilə sübhünü şam eylər idi. Əli övladı Əli, şəminə pərvanə bizik. Bu şuarı ilə əzizim, o məram eylər idi. Hacı Sultan onun eşqi ilə gələrdi bezmə. Çün hidayət nəfəsi
zövqünü tam eylər idi. Çox sağ olun. Təşəkkür edirik, Hazır. Təşəkkür edirik.